ki, zövcəsinə, uşaqlarına görə axirətdə cavab verəcək və nəyə görə zövcəsinin və yaxud da uşaqlarının etdiyi günaha görəmi? Cavab odur ki, bəli, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur, Kullukum məsulun və kullun məsulun ən rəiyyətihi. Peyğəmbər sallallahu aleyhi və sələm deyir, sizin hamınız məsuliyyət daşıyırsınız və hər kəs də öz əlinin altındakından hesaba çəkiləcək. Yəni, kişi məsuliyyət daşıyır arvadına qarşı, kişi məsuliyyət daşıyır uşağa qarşı ki, onlara doğru inancı öyrətsin, onları günahdan uzaq tutsun və onları Allahın əmrlərini yerinə yetirməyi onlara əmr etsin. Allah Azze və Cəllə Quran-ı Kərimdə buyurur, Yə əyyuhəlləzinə əmanu qu ənfusəkum və əhlikum nara və quduhən nəs və l-hicara. Ey iman gətirənlər, özünüzü və ailənizi cəhənnəm əzabından qoruyun. Hansı ki, orada yananlar daşlar və insanlar olacaq. Özünüzü və ailənizi cəhənnəm əzabından qoruyun. Bu, o deməkdir ki, kişinin üzərində vacibdir ki, öz ailəsinə Allahın əmr etdiklərini əmr etsin, Allahın qadağan etdiklərini etdiklərindən çəkindirsin və eləcə də övladlarına. Çünki kişinin zövcəsi də, o övladları da onun ailəsi sayılır. Əksi təqdirdə insan bu şeydə səhlənkarlıq eləyərsə, göz yumarsa qadının, uşaqlarının fasiqliyinə, günahlarına, asiliklərinə qiyamət günü onlar hesaba çəkilən kimi məsuliyyətsizliyə elədiyinə görə kişi də məsuliyyət hesaba çəkiləcək. Ona görə o ailəsinin, qadının, arvadının, uşaqlarının xoşuna getməsə də Allahın şəriətini onlara tətbiq elətdirməlidir. İxlasla.com saytı tərəfindən təqdim olundu.